Cənab Prezidentimiz, artıq dərinizdə xahiş edirəm. Bir vətəndaş olaraq, Cənab Prezidentimizə ölkənin böyüsən, ölkənin yəhəsən, sizə müraciət edirəm. Hörmətli Cənab Prezidentimiz, əgər mənim sözümü eşidirsənsə, doğrudan da Azərbaycanda qanun var, eşitmirsənsə, mənim sözümü saymırsansa, yəni, həqiqətən Azərbaycanda öz başlanıqdır. Şəki Şəhər Dövlət Sosial Müdafiə Fondunun direktoru Elçin Səfərovun vətəndaşı təhqir etdiyi bildirilir. Bunu Kanal 13-ə Şəki Şəhər sakini Kənan Əhmədov deyib. Kənan Əhmədovun sözlərinə görə o, hər dəfə Elçin Səfərovun qəbuluna gedəndə fond direktoru onun ünvanına ədəbsiz sözlər işlədərək otağından qovur. Elçin Səfərov tərəfindən polislə hədələndiyini deyən şikayətçi hər şeydən bezib ölkə prezidentinə müraciət edərək bu öz başlanıqların aradan qaldırılmasını istəyir. Mən bu sözümü demək istəyirəm Şəki Şəhəri Dövlət Sosial Müdafiə Fondu direktoru. Elçin Səfərovun qəbuluna gedirəm. Həftənin birinci, ikinci, üçüncü, dördüncü, beşinci günləri qəbula gedirəm. Nalariyyətsiz sözlər deyir. Ağzına gələn hərəkətlər edir. Cənab Prezidentimiz, belə bir insanları bilib vətəndaşları intihar həddinə çatdırırlar, cəmaati ayağa qaldırırlar, zorla deyirlər ki, bütün Şəki cəmaati Şəki Şəhəri Dövlət Sosial Müdafiə Fondunun direktorundan narazıdır. Bunun adamı varsa bilmirəm, bunun kim arxasında durur bilmirəm, pis-pis sözlər deyir Cənab Prezidentimiz. Artıq dərəcədə xahiş edirəm, bunun arxasında kim durur, bunu buradan uzaqlaşdırdır, milləti təmiz cana yığır. Pis-pis rəftar edir, ağzına gələr deyir, qəbula düşsən, qəbulda sözümü deyə bilmirsən, ustuma yumruq vurur, durur polisə zəngirir, gəlin bunu aparır, günahsız yerə, günahsız yerə. Mən də bir Azərbaycan vətəndaşıyam, vətənpərvər, özüm boyda da bir ürəyim var. Bir dənə başımız üstündəki Allahdan qorxuram, Cənab Prezidentimiz, belə şeylərin artıq dərəcədə xahiş edirəm, qarşısı alınsın. Bu öz başlanıqların qarşısı alınsın, belə olmaz Cənab Prezidentimiz. Xəstə-xəstə insanların başına oyunlar açır, narariyyətsiz sözlər deyil. Oradan gəlmişəm Şəki rayonu icra hakimiyyətinə, icra hakimiyyətinin Elxan Usubovun köməkçisi var. Vəliyev, Ziyad Nazimoğlu tərəfindən vətəndaşa belə haqsızlıq olmaz Cənab Prezident. Vətəndaşı deyərlər, bu hansı hökumətdə biz yaşayırıq. Ölkənin böyüsən, rəhbərisən, biz sizə müraciət edirik, Cənab Prezidentimiz, bunların qarşısı alın, belə haqsızlıq olar, ikinci qrup əlinə, ölkədə asayiş qorunmalıdır, qanun qorunmalıdır, öz başladıq olmamalıdır, bunu aradan götürməlidir, biz istəyirik ki, bizim qanunumuz tələb olunsun. Baxılsın, gütsün. Sonda onu da xatırladaq ki, hər zaman olduğu kimi qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.